Problemimiz var. Bir problemimiz var. Yani onu demek istedim. Yani Fuat benim oğlum müharibə başlamamışdan əvvəl Bakı şəhərində özü üçün ev almışdı. O gedib şirkətlə danışmışdı, evi götürmüşdü. Elə bil ki 11 min manat bu başdan ödəniş eləmişdi. Ay bayda elə bil 1500 manat pul ödəyirdi. 2020-ci ildə. Müharibəyə getməmişdən qabaq 68500-ə evi danışmışdı, götürmüşdü. Onun 18500-ünü ödəniş eləmişdi. Vəbşi 18500 manat. 47300 manat pul qalıq qalmışdı. Bizim də maddi imkanımız yoxdur. Bizim maddi imkanımız yox olsaydı, mənim maddi imkanım olsaydı, yəni özüm də bağlaya bilərdim. Yəni o imkanım yoxdur ki, mən onu ödəyə bilmirəm, bağlaya bilmirəm. Cənab prezident 500 manat təqaüd verir bizə. O 500 manat təqaüd bizi elə özümüzü ancaq dolandıra bilirik. Yəni oğlum özü işləyirdi. 2500 manat maaş alırdı. 1500 manat hər ay ora ödəniş eləyirdi. Ortada qalırdı 1000 manat, 1000 manatında həm özü, həm bizi dolandırırdı. Deyə oğlum şəhid olubdu. Mən ödəyə bilmirəm. Mənim imkanım yoxdur ki, o evin pulunu mən bağlayam. O evi özüm. Mən ancaq xahiş edirəm ki, o evi mənim oğluma hədiyyə eləsin. Dövlətmi, şirkətmi, yəni hansısa kimsə bir imkanlı bir şəxsmi o evi xahiş edirik artıq dərəcədə. Bir ata kimi. O evi mənim oğluma hədiyyə eləsinlər, bağışlasınlar. Yaxşı.